Bizdən uzaq bir dənə. Mən də xəstələmişəm. Sən də xəstələnmisən. Allah şəfa versin. Gəlin başlayaq uşaqlar, gəlin başlayaq. Kaydı başlatdım. Все. Video başlayıbdır. Deməli, Başlamaxıq yoxsa Neslidən baxmamı istəyirsin? Neslidə qalmışdıq. başdan başlayaq istəyirsən. Lap başdan başlayaq. Nə fərq? Yaxşı, problem yox. Bir dənə ətraflar qalıb, uşaqlar yazmadınız. 109-dan başlayaq. Məncə təzə dərs deyil. Hı? Təzə dərs deyil. Bunları qutarsaq keçərik. Gəlin baxaq. Cəm eləyək. 101. Birincisindən başlayalım. Aha, deyir daxilmiş n ədədinin AB parçasının sağında, solunda və ya daxilində olduğunu yoxlayan proqram faktini yazın. Və girişdə uşaqlar necə veribsə, çıxışda da o formada çıxmalı. Girişdə nə verib? Birinci 5 daxilləyib, sonra 2 7. Sonra mənfi 7 daxilləyib, sonra 2 7. 15 daxilləyib 2 7. Bax, mənə nə demişdi? Cümləni oxuyum bir də. Deyir daxilmiş n ədədinin. N ədədinin dediyinə görə daxilmiş birinci n ədədi, sonra deyir AB parçasının. Bax, n ədədi birinci ədədir, girişdə də birinci ona görə n ədədi nə olacaq? Yəni AB parçam olmayacaq. Birinci nədir? N ədədinin özü. Sonra AB parçası dediyi, yəni 2 7-dir. A 2 B 7. Onda sırayla yazıram. N integer input A bərabərdir integer input B bərabərdir integer input. Bu formada yazıram. Sonra deyirəm ki, indi əgər A ilə B-nin daxilindədirsə bu hardadır? Elə adı üzərində A və B-nin daxilindədir. Deyirəm ki, nə? A-dan kiçik bərabərdir. Çünki parça deyil, bax, A parçası, B parçası. A-nın özü də olsa deməli daxilindədir. A kiçik bərabərdir. N A-dan böyük bərabərdirsə və kiçik bərabərdirsə B-dən, deməli hardadır? Daxilində. Daxilində. Elif A deməli bax A bunun sol AB parçasının sol tərəfidir da, düzdürmü? A-dan kiçikdirsə deməli solundadır da, düzdürmü? N kiçikdirsə A-dan deməli hardadır? Solundadır. Və elif əgər B-dən də AB parçasının B tərəfində sağında olmasın, B-dən böyük olmalıdır, düzdürmü? Deyirəm ki, B-dən də böyükdürsə, daha doğrusu N böyükdürsə B, onda da nə olur? Print sağında. Əgər ora, məsələn, elif yerinə S yazsaydı və N böyük B-ni yazmasaq, print sağında, o düzgün deyil. Bir də de. Biz oraya yazmışıq, məsələn, bitirdik, solundadır yazandan sonra, onun bir dənə şərt qalır da sağındadır. Bəli, düzdür. Sonra S yazıb, Bəli, S də yaza bilərdik bura. Heç bir fərqi yoxdur. S də yazsaq, eyni şey olacaq, bəli. Yazıram, məsələn, indi B-dən böyük bir ədəd deyil. 7-dən, darısı 2 7-dən deyil, məsələn, 20. Sonra 2 7. Harada olmalıdır? Sağında. Deyirəm ki, 1 2 7. Harada olmalıdır? Solunda. Deyirəm 2-nin özü ilə 2 7. Harada olmalı? Daxilində. Tam aydın. Qeyd edirsiniz yoxsa tez-tez keçək yoxsuna? Yazmışdınız. Sonra 102. 102 deyir daxilmiş. Yox. 2-dən böyük. N natural ədədi daxilmişdir. Deməli, N ədədimi daxil. Natural ədədinə görə integer deyirəm. Input. Ya float da bilərəm, ya da integer. Integer tam ədəddə. İndi bu da nə olmalıdır həmçinin? Əgər N 2-dən böyükdürsə, o zaman işləsin. Deyir 2-dən böyük N natural ədəd adam. N ədədin əvvəlki cüt ədəd çap edən proqram faktini yazın. Məsələn, ədədim 5-dir. 5-dən əvvəlki cüt ədəd neçədir? 4. Ədədim 6-dır. 6-dan əvvəlki cüt ədəd neçədir? 4. Əgər cütdürsə, yox cüt olmamaq, cüt N çıxır ki, digər halda isə N çıxır. Bəli, yazıram if N faiz 2 bərabərdirsə 0 cütdürsə, onda N çıxır ki, print N çıxır ki. Print N çıxılsın 2. Əks halda təhdir print N çıxır. Run edirəm.
Deyirəm ki 5 deyir 4. Deyirəm 10 deyir 8. Deyirəm 9 deyir 8. Bu da belə. Tam aydındır bu da. Testə keçək. Başa düşmədiniz varsa, yer varsa deyin. Bu da 7. 103. Deyir kvadratın daxil edən 4 rəqəmini oturaq ədədin ilk 2 rəqəminin və son 2 rəqəminin olduğu ardıcılıqla əmələ gətirdiyi ədədlərin bir-birinə bərabər olub olması. Məsələn 1212-dir, 12-dən 12 bir-birinə bərabərdir, bərabərdir. 56-65 bir-birinə bərabərdir, xeyr, bərabər deyil. İndi bunu necə yaza bilərik? Ancaq 4 rəqəmini üçün istəyir. 4 rəqəmini üçün istəyirsə ancaq belə yaza bilərik də. Bax, n bərabərdir integer input. Sırf 4 rəqəmlər üçün işləsin deyə gəlirəm aralıq verirəm. Deyirəm əgər 100-dən böyükdürsə, düzdür? 100-dən böyükdürsə n-im və kiçikdirsə 10.000. 4 rəqəm deyirsə 1000-dən böyük. 1000-dən böyük. Hə, 1000-dən böyük, 10.000-dən kiçikdirsə 4 rəqəmdir. Düzdür? Tam aydın. 10.000-dən də kiçikdirsə, 1000-dən də böyükdürsə, hətta 1000-dən böyük bərabərdirsə 4 rəqəmlidir. O zaman gəl A-nı və B-ni tap. A məsəl üçün olacaq nə? Deyirəm n2/100 mənə nə verir? 10, 100 verir elə 12-nin özü. B də bərabər deyirəm ki n faiz 100. Bu da nə verir? 10, 100, son 2 rəqəm. Aha, əgər deyirəm A B-yə bərabərdirsə, onda print elə bərabərdir. Əks halda print elə bərabərdir. Sualın bir də səhvliyi var. Necə? Bilirsiniz, login hissəsi var, email ilə password istəyir. Orada məntiq belədir ki, login eləyəndə şifrə ilə password eynidirsə, hər giriş eləyir. Amma məsəl üçün password səhvdirsə, cavab olaraq qaytarır ki, email və yaxud da şifrə səhvdir. Amma bunları veriblər ki, email səhvdirsə emaili qaytarır, şifrə səhvdirsə şifrəni qaytarır. Hə, bilirəm. O görə boşluq, təhlükəsiz boşluq. Hə. Biz yenə də onların arxada verdiyi cavabını eləməyəcəyik. Elə biz yazacağıq ki, else halında email və ya password yanlışdır. Hə, elə düzdür da. Çünki birdən onu fikirləşirlər ki, yox, passworda yoxlamalıdır, email də yoxlamalıdır. Yox, boş şeydir o. Elə də yazsan düz götürərlər, belə də yazsan düz götürərlər. Elə yazsan daha dəqiq, yəni detallı yazmış olursan, amma təhlükəsiz açıqlaman sən dediyin kimi risklidir. Amma bu cür yazsan təhlükəsiz açıqlaman riskli deyil, daha çox müasir dövrümüzdəki kimidir. Yəni daha yaxşıdır. Əvvəllər əslində elə idi. Bu sən necə düzəltdilər onu? Forumda məsəl üçün email səhvsə qırmızı göstərir və yaxud da şifrəni səhv yazırsa şifrəni təkcə qırmızı göstərir. Bax onun kimi yazıblar. Forum hissəsi kimi. Tamam. Bunu qeyd ediniz. Bunu başa düşdünüz adırsı. Keçdik. Əgər orada şərti yazmasaq yeni düz götürürlər. Orada? Orada if 1000-dən böyük bərabərdir, 10.000-dən kiçikdir. Götürürlər. İkinci sualdır. Baxın 122-ci sual. Hə, bilirəm elə buna asdım ona görə. Elə olsun. Bu sualda əslində götürürlər, amma yenə də belə tam dəqiq yazında mənə görə əslində səhvdir. Yəni bunu yazmamaq mənə görə səhvdir. Çünki 4 rəqəmini versən, 5 rəqəmini versən partlayacaq. Nə bilim, istədiyim çox başqa 2 rəqəmini versəm yenə partlayacaq. Düzdür? Ona görə deyirəm ki, sırf aralıq olsun. Yəni toksik də userlar. O məntiqlə baxırıq. 100 neçə idi bu? 4-ə baxırıq. 104. Deyir, kvadratın daxilmiş 3 rəqəmi tam ədədin modulunun rəqəmlərinin kubları cəmi ilə rəqəmlərin kvadratları cəminin fərqini çap edin. Demək, kvadratın daxilmiş ədəd n bərabərdir. Yenə integer input daxil edirəm. Deyir, kvadratın daxilmiş 3 rəqəmi tam ədədin modulunun rəqəmlərinin kubları cəmi ilə rəqəmlərin kvadratları cəmi. Neyək? Modul deyirsə birinci yazaq. Siz deyin, mən yazıram uşaqlar. Mən dediksə siz yazın, siz orada yuxuluyursunuz. Plusdakı beyninizi işlətmirsiniz. Deyin, mən yazım. Aha, deyin. Orada birinci deyik, birinci moduldur, n bərabərdir ABC. Ay sol, yazdıq, n bərabərdir ABS n. Aha. Sonra rəqəmlərin kubları. Rəqəmləri çıxartmaq. Hə də ABC. Aha. Birinci yüzlüyü çıxar, sonra onluğu, sonra təşliyi çıxar. Onda yenə deyir, kvadratın daxilində 3 rəqəm tam ədədin.
Yenə tam 3 rəqəmi dediyinə görə yenə aralıq verək. Verək. Deyək ki 100 böyük bərabərdir. 100-dən böyük bərabər olsun, n və 1000-dən kiçik olsun. Düzdür? Qoşa nöqtə. Hə, indi nə deyim? Sonra A, B, biz A-nı çıxardaq. Yəni hamısı ayrı-ayrı rəqəmlər deyil. Deməli, ayrı-ayrı rəqəmlər tapıram. A bərabərdir n, nə deyim? Yüzlük mərtəbəsi. 100 mərtəbəsi 2/100. Bu yüzlükdür. Düzdür? Aşağı düşün. B, onluq mərtəbə. n 2/10. Aha. Sonra Faiz 10. Düzdür? C, bir dənə təkli mərtəbə qaldı. N, faiz 10. Düzdür? Ən rahat. Düşdü aşağı. Burada deyirəm ki, əgər mənə şərt vermişdi orada. İndi kubların Yox, içində- sadəcə kublar. Deməli onda, aha. Məsələn, bir dənə şey yazaq. Məsələn, kub yazaq. Onda belə yazaq da cəm kub yazaq buna. Düzdür? Cəm kub bərabərdir nəyə? A, 2 dənə Ulduz. 3. Sonra üstə gəlsin B, 2 dənə ulduz 3. Aha. Üstə gəlsin C, 2 dənə ulduz 3. Aha. Bu mənim kublar. İndi C kvadrat yazaq, kvad. Bu da nədir? Orada 2 yazır 3 yəni. Aha. Eyni şey, sadəcə 2 yazıram. İndi burada nə yazıram? Printdə də çap edəcək onların fərqlərini. Fərqləri. Çıxılsın kvadrat. Deməli belə yazaq. Print elə birbaşa print verək. C kub Çıxılsın C kvadrat. çıxılsın C kvadrat. Şuraya deyirəm məsəl üçün 255 204 yəqin ki düz işləyir. Yəqin ki, yəni o özü hesablayıb da. Neyiblər? 255-in kubları cəmi 8 125 125 düzdür? Neçə elədi? 250 258 258-dən də çıx 4 25 54. 54. Aha. 200 258-dən çıx 254. Düz işləyir də. Düzdür 204. Tam doğru. Bağladım. 105. Tərəflərin diri uzunluğu verilmiş ucağın növünü bərabər tərəflə bərabər Bunu yazmışıq. yazmışlar indi. Bunu yazmışdıq. Hə, bunu hamısını yazmışdıq bunların. Təzədən baxırıq. Bərabəryanı və ya müxtəlif tərəfli müəyyənləşdirən proqram faylında yazılın. Deməli, üç ucaq tərəflərini qeyd edirəm. Deyin. Bunu da mədənə desin. A bərabərdir. Aha. B də bərabər. Düzdür? Bütün tərəflərini qeyd edirəm. Sonra aha, əgər necə? Aha. Aha. Bərabər tərəfli. Bərabər tərəfli. Əla. Sonra Şunu da yazmalıyıq. elif. Aha. A bərabərdir B. Or B bərabərdir C. A bərabərdir C. Aha. Aha. Print. İnsanlar Ezdə düşürünə müxtəlif tərəfli. Müxtəlif tərəfli. Ama bize mesela bu sual düştü, üçünü de yazmalıyız. Üçünü də yazdıq da elə. yox, üstünə istiyorsan. Yok, veya verip de. Necə bir də? Bərabər tərəfli bərabərini və ya müxtəlif tərəfli müəyyənləşdir. Hansı müəyyənləşdirmək üçün deyə Nə deyirsən Murat? Bir də de sual. Yok, müəllim, Hə. üçünü de yazdılar. Hı hı. Orada diyor ki beraber taraflı, beraber yanlı veya muhtelif taraflı. Üçün də yazmışam da. Bərabər tərəfli üçün bu şərt ödəyir. Bərabər yanlı üçün bu şərt ödəyir. Ezinə də bu şərt ödəyir. Bax, əgər A bərabərdir B-yə C, o da bərabərdir C-yə-sə bərabər tərəfli deyəcək. Əgər A bərabərdir B-yə C fərqlidirsə düşəcək elifə. A bərabərdir B və ya B bərabərdir C. Yəni burada bu şərt ödəməyibsə, deməli üçündən biri fərqli idi. Ən azı ikisi bir-birinə bərabər ola bilər, düzdür? Gəlib burada A bərabərdir B şərti əgər düz işləsə, promo edəcək bərabər yanlıdır. Əgər burada da heç biri bir-birinə bərabər deyilsə, deməli hamısı fərqliymiş, gələcək düşəcək müxtəlif tərəfliyə. Tam aydın. Burada yadımızdan çıxan şərt qalıb ki, A bərabərdir B, bərabərdir C, A bərabərdir yox, hamısı yazmışıq. Tam aydın. Bax məsələn 5 4 5 bərabər yanlı.
Şu, bu da getdi. 106. Camal deyə bilərik. Kömək edə bilərsənmi mənə? De görək nə yazaq. Klaviaturdan deyir daxil edilmiş natural ədədin 6-ya tam bölünməsini yoxlayan proqram Python dilində yazın. Nəticə ekrana şərtdən sonra hə və ya yox kimi çap edilsin. Nə deyirəm indi? Klaviaturdan daxil edilmiş ədəd deyirsən nə deyəcəm? Daxil edin. Aha, n. Aha. Aha. Sonra aha, yazmalıyam əgər if n faiz neyirdi? Qalığı tapırdıq bölünəndə. Aha, deyirəm n 6-ya bölünəndə qalığı tapır da bu. Bu 0 verirsə 2 bərabərində. Deməli onda qoşulunu print edən yes. Hə demiş də, hə. Sonra da erişdirək. Ezdən edəcəm. Direkt yol. Print yox. Şu. Bu da belə. Tam aydın. Bunu da bağladıq. 107 Oğuz. Köməklə görək. Baxaq hərəbirlik. Klaviaturdan daxilmiş 4 rəqəmli natural ədədin ortasındakı 2 rəqəmin əmələ gətirdiyi ədəd təhdirsə, yəni 2345-də 34 necə cüd, təhdirsə onların hansı, əks halda onların cəmi. İndi cüddür deyə, neynəyəm? Cəmi. 3 ilə 4-ün cəmi 7 verir. Əgər təhdirsə, hasili 0-la 3-ün hasili 0 verir, 5-in 3-ün hasili 15 verir. Düzdür? De gəlsin. En beraber integral. Aha. Sonra A beraber en bölünsün 100 kal 100. n bölünsün nə? En 2/100 Aha. faiz 10. Faiz 10. Bu nəyə verdi mənə? Mesela 4 rəqəmlər də üçüncüsünü. Ayşə, məsələn 2345-dirsə 10, 100 verir mənə 23-ü. 23 faiz 10 deyirəm 3-ü götürür, düzdür? Sonra B bərabərdir. En 2/10 Aha. faiz 10. Bu da verir mənə nə? 4 10-luq rəqəmi, düzdür? 10-luq C mərtəbə. beraber C istəmir mənə. Son ortasında 2 rəqəm istəyir. ben biraz bu fərqli yazmışım ona görə. Necə? C beraber S değer A üstə yazsın. Evet, hızlıydı. Bunu biz burada yazmışdık. Hə, bildim, Hər bildim. səhifəyə yazmışıq. C yazaq, C yazaq. C bərabərdir necə? S deyir. A Aha. üstə gəlsin S değeri B. Aha. Sonra If int C if int integer tipində C, aha. ne deyirdi bizə? 2'ye bölünəndə Faiz 2 demirsən faiz yəni. iki bərabərdir 0. Aha. Onda şərtdə Print cüddüsə aynən B-nin Cüddüsə ilə aynən B-ni toplayırdıq. Əks halda da aynən B-ni vururuq. A vurulsun B. Belə, düzdür? Və 2345. Bunu fərqli formalarda yazmaq olar. 2345 düzdür. 5000 istənilən kod olmuşsa fərq yazmaq olar, istənilən kod. 03. Bu da 9536. 15. Tam aydın. Qeyd edin. 108-də deyərəm. 108. Murada saxlamışsan işini. Onu fərqli yolla yazmışdım. Onu söylədim. Fərqli olan. Bunlar. Qeyd edirsiniz bunu yoxsa? Yazmışdık. Qeyd elədiksə bağlayın. Zaman qeyd eləmişsən bunu. Sonra Bunlar GitHub-da paylaşasınız. kitabda bunu paylaşmışdım axı məncə. Paylaşmamışam. Paylaşmışsın prosto. Təkrar yenə gedirik prosesini. Paylaşmışdım məncə bunları elə. Baxmısınız ki? Dəqiq. Hə? Bax.
Yapmışsınız. Amma 10 beyə girmişdim mən. 10B-yə. Olaraq göndərmişdim. Hə də, yəni orada bütün kodlar var idi. Baxmısınız? Orada axırda başqa kodlar da var idi, bizdə yazmadı. Hə. Baxmısınız hamısına? Bəli. Ona görə atdım ki, hamısını, yəni o birisləri də görə bilərsiniz. Bağladım. Sonra 108 Muraddi. Deyir, doğduğunuz ayın sıra nömrəsini klaviaturdan daxil etdikdə ad gününüzün hansı fəslə düşdüyünü təyin edərək çap edən proqram faydalanır. Məsələn, 12-ci ay deyəndə 12 daxil edəndə sizin ad gününüz qışdadır, yəni dekabr ayı. 1 daxil etsəm, yanvar. En beraberdi. Aha, n bərabərdir integer input. Float yaza bilərdim. Bize Float input yaza bilərdim. Yazma olardı da. Niyə? Çünki tam edə. Kəs 12.5-ci ay var. Yox. 1.5-ci ay var. Sıra nömrəsi olmalıdır, yəni integer olmalıdır. Integer yazıram da ona görə. Demək ki, mənim şərt vermək olar ki, 1 ilə 12 arasında olmalı. Olar, amma yenə də yəni 1-dən 12 arasında olar desəm də yenə 1.5 seçə bilərəm də. Onda float verməyəcəksən. Float verməyəcəm də, düzdür, integer verəcəm. Çünki sıra nömrəsi lazımdır mənə. Ay sıra ilə 1. Float tam dəqiq qaytarır. Float kəsir. 2.5. 3.5. 1.5-ə float edəndə 2 qaytarır. Necə? 1.5-dir, n.5-dir, n.float yazanda 2 qaytarmır bizə. Yox, float da, yəni float deyir, kəsir. Kəsin, hə. Kəsir. Sən dediyin şey, Mən qarışdırdım. sən JavaScript-dəki kodla qarışdırdın. Yəni yuvarlaqlaşdırır yuxarıya. En bərabərdə integer input dedim, düzdür? Sonra nə deyirəm? if Hı. en beraberdi. En bərabərdir. En beraberdi. 11 yok 12. Və gəl qışı düzəldək, düzdür? Qış ayları üçün hansılardır Murad? 12 Neçə? 12 1 2. 12 1 2. Deməli en 12 olsa, indi ortaya və qoyum, yoxsa və ya qoyum? Veya Və ya. Nəyə görə? çünkü müəllim 3 tane at edin. 3 dənə ay oldu, yəni 3-dən biri olsa qışda olsa. Düzdür? Or n bərabərdir 1, or En beraberdi. 2. Nə deyəcəm printdə? Print Qışdadır. Sonra else elif. elif Gəl indi yazsın qıraq. N en beraber 4 4 bir var. 3 yoxdur. dolar 3 or 100 n bərabər 4 or n bərabər 5. print sizin hakkınız Print dəngə belli. Burada nə nə deyəcəm? Yazdadır. Sonra elif n bərabərdir neçə? 6 6 en beraber or en beraber 7 or en beraber 8 print sizin hakkınız yaydadır. Düzdür. Sonra elif nəhayət payızca. elif en beraberdi 9 or en beraberdi 10 or en beraberdi 11 print sizin hakkınız Əla, bəli. Tam doğru. Bax yazdım burada nə? Payızdadır. Düzdürmü? Şu. Bundan çıxdım. Deməli, bu oldu bizim fəsillərimizə görə, yəni ayın günlərinə, ayın nömrələrinə görə hansı ayda olduğumuzda, hansı fəsildə olduğumuzda doğrusu kodumuz. Əgər yaxşı ez desəm, ez qoluna nə yaza bilərəm? Məsəl üçün ki 13, 14, 15 versə, belə bir ay sırası və Mövcud deyil. gəlib Düzgün daxil edin. yaza bilərəm ki, burada printə, ezinə də belə bir ay sırası mövcud deyil. Xəta verməyəcək. Xəta yəni nəsə göstər 404 səhifəsinə də ata bilərsən. Belə də göstərə bilərsən. 404. Yəni məsəl üçün 13 deyirəm, 13-cü ay var, yox, deyir 404. Şu. Tamam, error kimi də. Tam aydın. Hə? Ya da belə bir ay sırası yoxdur desəz daha yaxşı olar. İndi qısa olsun deyə belə yazdıq.
Sonra neçəyə baxdıq? 109. Bir kriteradan n natural ədəd daxil edilir. Bu ədədin deyir neçə rəqəmli olduğunu çap edən proqramın Python dilində yazın. N neçədən kiçikdir? 100-dən. Deməli, elə yazdıq. Ancaq 2 rəqəmlilər üçündür də, maksimum 2 rəqəmli olmalıdır. Onu da çünki n 100-dən kiçiksə, deməli maksimum neçə rəqəmli istəyir bizdən? 2 rəqəmli istəyir, çox rəqəmli olaraq. Yazıram. Böyükdür ondan. Necə? En ondan böyüksə, Yəni bəli, ondan kiçiksə, bir rəqəmli. Birinci qoy daxiliyə. Yəni daxiliyə. Nə deyəcəm indi? Hə. Əgər n birinci belə yazaq. N 100-dən nə olmalıdır? Kiçik. Sonra nə yazacağam? If En ondan kiçiksə, n ondan kiçikdirsə, bir bir rəqəm. rəqəmli. sıfırdan da böyükdürsə deyək də onda, düzdür? Natural ədəd deyib bax mənə. Düzdürmü? Amma sıfıra bərabər deyil yazmayacaq. Çünki natural ədəd deyil sıfır. Ona görə də yazmıram. Deyirəm print bir rəqəmli. Digər halda da. Digər halda else qaldı nə? 2 rəqəmli. Ez yazım yoxsa ez yazmayım yox. Elif yazaq çünki sıfırdan kiçiklər nəzər olmaz. Elif nə deyəcəm? Elifin şərtini deyin. Ondan böyük bərabər olmalıdır, n kiçik olmalıdır. Onsa 100-dən kiçik olacaq. Qısası ondan böyüklər. Düzdür? Print eləyəcəm nə? 2 rəqəmli. Çünki zaten birinci şərtimdə burada 100-dən kiçikləri nəzərə almışam da. Burada gəlib ikinci dəfə yazmalıyam. Hə? Əslində burada da belə yazsaydıq, sən dediyin kimi sıfırdan böyük. Burada da buna yazmağa ehtiyac yoxdur. Belə daha yaxşıdır. Yazıram nə? 15, 2 rəqəmli. 1000 desəm heç nə çıxartmır. -5 desəm heç nə çıxartmır. 8 desəm bir rəqəmini çıxardır. Qeyd elədik. Hissələşməməz. 110 nə deyim? 110-u sən deyirsən de. Baxın verəcəm. Aha. Əliyə bir dənəsini saxlamışam. Əli yazmısan 123-ü. Səni? 123. 123 çox qəşəng sualdır. Tam düz 2 işləyir. dənə sual yazmamışam. Birində dövrə düşür, dövrü də yazmamışam. Bax 123-də belə bir xətamız var uşaqlar. Əli bunu nəzərə almısan yoxsa yox? Pythonun belə bir xətası var. Arxada kitabın arxasında onu nəzərə almayıblar. Python xətasıdırsa yoxdur. Python xətası. Bax belə bir şey. Birdən 0.2 çıxanda neçə alınmalıdır? Düz verir. Düz verir. 0.18 verir. Mən gəlib amma 0-dan indi 10.8 çıxsam birdən neçə eləyir? 2. Nə verir amma? Belə bir kiçik xırda səhv var. Məsələn, sonra 0.9 çıxsam Ondan sonra yuvarlaşdı, sırtım onda bir rəqəm. eləyir, prosta vermir də, sağ olsun. Sonra nə çıxa bilərəm? 3 çıxsan verir 0.7 Ondan budur. sırtım onda 5-dən böyükləri çıxardı. Yo. 0 tam biraz düz fikirləşdir, amma 0.6 da versə məsələn düz işləyir, bax. Düz işləyir. 0.7-də partlayır. 8-ci say sisteminə görə deyil. JavaScript-də belə boşluq var. 8 say sisteminə Bəs görə. böləndə elədim, böləndə də yoxdur. Necə? Məsələn, 7-ni bölün 7-yə bir qaytarır. Bir tam nəyə də qaytarır? 7-ni bölüm 7-yə normal kəsirlə 1 verir. JavaScript-lə eyni ola bilməz, çünki JavaScript-də Orada belə, məsələn, buna oxşar belə 7-li falan belə bir şey. JavaScript ümumiyyətlə çoxlu səhvlər var. Yəni çünki başqa bir məntiqlə işləyir. Riyaziyyat məntiqlə Səhv işləyir. dediyi nədir? O da say sistemlə görədir. Hə. Hər proqramçının müəyyən say sistemi də yazılır. JavaScript 8-li say sisteminə yazılır. Hə. Ona görə böləndə JavaScript-də, məsələn 7-ni 7-yə böləndə bir tam nə qədər sağlanır? Elə bir boşluq var orada. Ona görə tək ən yuxarıdakı yuvarlaqlar. Onlar 8 sayəsində olar. IE 8 idi, elə deyəsən, o məntiqlə işləyir, düzdürmü? Onu bilmirəm. ES6, adı ES6-dır. IE6. JavaScript ES6. Hə. Amma ki yazma dili 8-ci say sistemində ona görə. Olar. Olar.
bunda yəni xırda bir səhv. Əslində Python birə-bir riyaziyyatla eyni məntiqdə işləyir. Amma bir dənə gəlib Bir dənə burada, burada problem var, bir dənə burada belə bir problem var çıxmada. Aydındır. Yəni çıxmadadır belə bir problem. Belə bir problem var. Düzü araşdırmamışam tam dəqiq. Bəli. Yəni soruşaq. Maraqlamaq olar. Amma belə bir yəni sadəcə bunu nəzərə almaq lazımdır ki, bax belə bir səhv var. Aydındır. Amma belə əslində Python ən yaxın, riyaziyyata ən yaxın dillərdən biridir. Tamam, belə birbaşa riyaziyyat məntiqlə işləyir. Tamam, 110-a baxaq. Qaydaq ona baxarıq. Onu necə yazmaq lazımdır, baxarıq. Birbaşa onu göstərməyək. 110. Denə üçər. Oxuyun yoxsa deyim? Aha, deyir, oxuyuram. Deyir, klaviaturadan n natural ədəd daxil edilir. En input yazıb daxil edir. Aha. Bu söz deyib ki, integer inputu daxil edən avtomatik. Sonra deyir ki, bu ədəddən dərhal əvvəl və sonra gələn ədədi və onların tək və cüt olduğunu təyin edib çapa verən proqram Python dilində yazılır. Biz sizə görə yazılır ki, bu Python-da ümumiyyətlə kompüterlərin onluq kəsrləri ikili sistemdə saxlaması ilə bağlıdır. Qısaca 0.9 və 0.1 mənada binary-də dəqiq ifadə olunmur. Ona görə Python onları təxmini saxlayır. Yazılma zamanı bu kimi xəldəfə ortaya çıxır. Olar, başa düşdüm. Dəqiq, tam başa düşdüm arası. Çünki amma JavaScript-də məncə yoxdur elə bir şeylər. JS-də yoxdur məncə. Var, JavaScript. JavaScript-də var. Yoxlamaq olar. n bərabərdir integer input yazdım. Sonra mən düşünürəm, məsələn 28 verəndə onun əvvəl və sonracında təş ədəddir. Məsələn, təş ədəd olanda məsələn 21. Amma onun əvvəl və sonracı ədəddir. Ona görə də məsələn n faiz 2 bərabərdir 0-a, onda print daxil n çıxır 1, n üstə gəl 1 təş ədədlərdir dırnaq içində. qəşəng. Amma digər halda isə print daxil n çıxır 1, n üstə gəl 1 dırnaq içində cüt ədədlərdir. Düzdür. Yazıram, onda deməli ədədin özünü yoxlayacağam, düzdür? Deyirəm n faiz 2 bərabər cütsə əvvəl və sonra gələn tək ədəddir. Deyirəm print n çıx 1 vergül n plus 1 vergül nə deyəcəm? Tək ədədlərdir. Else print n çıx 1 vergül n plus 1 vergül nə deyəcəm? Cüt ədədlərdir. Cüt ədədlər. Yox, bu qədər. Run edirəm. Deyir ki, məsəl üçün 28, deyir 27, 29 tək ədədlərdir. Deyirəm məsəl üçün 13, 12 ilə 14 cüt ədədlərdir. Tam aydın. Başa düşdük. Qeyd elədik bunu da 111-ə keçdik. 111, 112 asan tuşalar. Burada şərti görürsünüz, yazırsınız. Bu şərt əsasən bu. Hə? Hə, C yazaq, onu da yazaq. 111 importu görək. 2 üsulda görək də. Bax, bir importuna yazacağım, bir də importsuz. 1.0.5 var. Kök altını necə yazıblarım? Bax, n məsəl üçün bərabərdirsə 25-ə. 625 deyək hətta. 620. Sol. Nə yazacağam? Bax, bunun kök altını tapıram. Deyirəm, n bərabərdir. N 2 qüvvətində ya mötərizə içində 1/2 ya da birbaşa 0.5 vururam. Bu mənə nə verir? Kök altını. Və n-ə nə verəcək? 25 yoxsa 25.0. 25.0. Çünki bunu float-a çevirəcək avtomatik. Tamam. Sağ olun. Bax, diqqətli olun burada. 25 yox, 25.0. Sualda düşür, salırlar ki, həm variantlarda 25-i göstərirlər, həm də 25.0-ı göstərirlər. Əslində, Pythonda ikisini də bir-birinə yoxlasan, ikisi bir-birinə bərabərdir. Amma sırf o float tipində olduğunu göstərmək üçün 25.0 seçməlisin. Aydındır. Qeyd elədik. Deməli, indi kök altını deyirsə, yazıram ki, nə? N bərabərdir. Bir də digər yolumuzu göstərək, ikisini göstərək sonra. 625, bir də bu üsulumuz var. Deyirəm ki, həmişə importları yuxarıda yazın. Yəni, kod səliqəsi lazımdır. Developerlarda ümumiyyətlə özlərinin yazılmayan qaydalardan biri, qanunlardan biri. Kod səliqəsi olmalıdır. Import deyirsən,
ki məti çağırırsan, deyirsən rezli çağır. Rezli çağırandan sonra deyirsən ki n bərabərdir mət nöqtə SQRT, SQRT-nin içinə n yazırsan. Ki bunun yəni kök altına sal. Print verirsən sonra n. Bu da həmçinin yenə 25.0 verir. Tamam, SQRT metoddur. Mət moduldur. Mət modulunun SQRT metodu var. Tamam. 2 üsulla da yaza bilərsiniz. İndi gəl deyirək ki, bunu yazaq. Deməli, y-ə bərabər olmalıdır hamısı. Deyirəm, n, x daha doğrusu burada da x deyək. X bərabərdir integer input. Sonra buradan sonra modulu düzəltməliyəm. If şərti hansı şərt daxilində? X əgər kiçik bərabərsə 5-dən. X kiçik bərabərdirsə 5-dən. O zaman gəlirəm, deyirəm ki, y nəyə bərabərdir? Y-ə. Y bərabərdir. Modul daxilində, yəni ABS-dən istifadə edəcəm. Kim yazıblar? X plus 2 yazıblar. Sonra çölə çıxıram, üstə gəlirəm. 3x. Yəni 3 vurulsun x deməkdir. Vurma nə deməkdir? Vurma ulduz. Ulduz. Yazmalıyam mütləq. Düşürəm aşağı. Elif. Bu səfər şərt belə verir. 5-dən kiçik olmalıdır x. O da kiçik bərabər olmalıdır 7-dən. Bu şərt. 3-cü dərəcə necə göstərək? 3-cü dərəcə 3-də 1. 1 bölü 3. 3-cü dərəcədən kök 6 demişsən. X üstü kök 6, 3-cü dərəcədən x. Hə də, bax. 3-də 1 deyil normalda. Riyaziyyatda 3-də 1 deyil. Qüvvət üstü 3-də 1. İndi hə belə yazacaqsan. Bundur n bərabər 1 bölünsün 3. hə məsələn də 8 yazaq. N yazacağam ki, burada n bərabərdir. N qüvvət üstündə, mötərizə içində 1 bölü 3. Print elə n. Şu 2. Bildin? İndi gəldik bura təzədən. Bu aralıq veribdir. Deyirəm ki, burada nə deyəcəm? Y bərabərdir nə? Kök 6 ifadə yazmalıyım. Kök 6 ikinci dərəcədir. Importdan yazaq yoxsa belə 0.5 ilə? 0.5 ilə yazdıq onda. 3 vurulsun x üstü 4 düzdür? 2 qüvvətdir. Plus 10 başa düşürük zaman olur. Bu da mötərizənin çölünə çıxıram. Bunu da nə yazmalıyım? Opşi kök altında olmalıdır. 0.5-ə vurur qüvvət üstünə. Bu da ez qol qalır bir dənə. Ez qolunda da x böyütü 7 qiyməti qalır. Elif də yaza bilərsiniz, ez də yaza bilərsiniz. Amma ezə düşürün. Ən azı 2 şərt bloku ilə bunu yazmaq olar. Nəyə görə? X-in kiçik bərabər. Bəli, bunu da yazsam, bunu da yazsam, bir dənə yerdə bu qalır da, düzdür, bu şərt bloku qalır. Və yaxud da bu ikisini yazsam, bir dənə bu qalır. 2 dənə ulduz 3, çıxılsın 2. Aha, 2 dənə ulduz 3, çıxılsın 2. Bunda çıxıram çölə, ən axırda çöldə deyirəm ki, print elə y. Hansı şərt ödəsə, y ona mənimsə edilir və ən axırda cavab çıxır. Məsəl üçün, x-a deyək ki, 5-dir. Nömrə 22-miş. 5 dənəsinin 2, 10. 10 vurul, 3 vurulsun 5, 25. 25 üstünə 3 vurulsun 5, 15. 15 dənəsində 10. Düz yazdı. 5 deyil, gəl. 5-ə böləcək. Düzdür, 7 üstəyin 15, 22 edir, mən. 5 deyil. Hə, doğrudan 7. Mən hara baxdım? 7, 15, 22. Düzdür. Bağlıq. 112 yazmıyor. 112-də eyni şeydir, bəli. Keçdi 113-ə. 3 dənə ədəd bir-birinə bərabərsə 3 çıxartmalıdır, 2 dənə ədəd bərabər. Bu bayaq 3 bıçaq yazmışdıq. Yazmışam, bəli, eyni şey. Eyni düz koddur uşaqlar. Bir də yazmama ehtiyac var. Bax 3 bıçaqla eyni şeydir. Keçdik. 114 yazmışdım, demişdim. Deməmişsən yazmışam. Ha, 114 bax. 114 mən arxada bir şey yoxlamayıblar. Bilirsiniz nədir? Nə? Məsəl üçün, birinci saatla ikinci saat, birinci saat ikincidən kiçik ola bilər də. Onu ABS-ə salıb yoxlamayıblar. Arxada. Bəli? Arxada. Bəli. Məsəl üçün, birinci saniyələrin cəmi ikincisindən çox ola bilər. Böyle ki, birincidən ikincinin sanını ABS-ə salmaq lazımdır. Hə, onu sən niyə yoxlanıblar? Bax deyim də, niyə yoxlanıblar deyim. Bizdə şərtdə burada ortada ki, birinci vaxtın ikincidən əvvəl gəldiyi məlumatdır. Yəni saat 1:2:30, saat 1:3:20-dən əvvəl olub. Yəni
onsuz da həmişə birinci saat əvvəl gəldiyinə, ikinci saat ondan Mən nə yenə olacaq? yoxlamışam. Amma yenə də yoxlamağın düzdür, çünki bəlkə birinci saatı, yəni toksik ola bilər user. Amma burada belə qeyd edib də sırf. Yəni deyib ki, sırf deyib ki, ikinci saatı böyük elə. Ona görə. Tamam. Belə ya da yox. Yəni nə yapsan demirsən ki, cəmi birinci saat Cəmləmişəm, cəm 1, cəm 2, cəm 1, cəm 2-nin bərabərləmişəm kiçiksə, fərqə. Fərqlə bərabərləmişəm, ABS fərqə. hə elə, şu, heç nə. Printlərdə fərqə. Fərqi yoxdur. Yaza bilərsən. Məncə səhv götürməzlər, çünki əslində yoxlamısan. Yəni hər cür errorun qarşısını almağa çalışmısan. Saat 1 deyirəm ki, integer input. Bu saatı daxil edir. Burada dəqiqəni daxil edirik. Dəqiqə 1 bərabərdir integer input. Saniyə 1 bərabərdir integer input. Sonra saat 2. Yapışdırma, mən burası 1, 2. Hə, yazaq, elə yazaq. Ya da niyə belə yazəcəkdim? Bunu kopyalayayım. Şu, düzdür. Düşürəm aşağı. İndi saat 1-i saatı saniyə çevirməliyim. Neçə vurmalıyım? 3600-ə. Vurdum. Elə bax bir yerində vururam. 3600-ə vur. Mən ayrı-ayrı yapmışam, cəm 1, cəm Fərqi yoxdur. Heç bir fərqi yoxdur. Prosta daha qısa olsun. 60-a vuracam. Bunu da saat içində vuracam yenə 3600-ə. Bunu da vuracam 60-a. Düşürəm aşağı. Nə deyəcəm indi? Cəm 1 deyək. Aha. Deyirəm ki, bunların hamısını saat 1, dəqiqə 1 plus saniyə 1. Bunların hamısını topladım. Düşürəm aşağı cəm 2 saat 2 plus saniyə dəqiqə 2 birinci, dəqiqə 2 fərqi yoxdur aslında onun sırası, saniyə 2 topladım. Sonra deyirəm print C2 çıxılsın C1. Tam başqa bir ədəd daxillədik. Nəysə, daxillədim. Yəni bunu 7 3 4 7141. Nəyimi bunu daxil et. 7 12 3 7 45 36 2013. Bir də izləyim. Bax saat 1-i daxillədim. Sonra yəni deyir saat 1-i dəqiqə 1 dəqiqə saniyə 2-ni daxillə. Sonra saat 2 dəqiqə 2 saniyə 2-ni daxillə. Saat 2-nin dəyəri saat 1-dən sonra gəlir. Yəni saat 1 əvvəl gəlib, saat 2 sonra gəlir. Və eyni gün, yəni bir gündə ancaq nəzərə alınır. Məsəl üçün mən ilk dəfə bu suala baxanda bunu düşünmüşdüm ki, sual səhvdir, amma sonradan gördüm ki, eyni günə aid deyir. Eyni günə aid olmazsa sual səhv olardı. Məsəl üçün niyə? Bax, gecə saat 12-ni düşünün. 12-dən sonra nə gəlir? 00 gəlir. 00 ondan sonra gəldiyinə baxmayaraq, amma nə olur? 00-ın dəyəri əvvəlki dəyərindən balacadır. Amma eyni günə aid olduğunu dediyinə görə. İkinci bölünsün həmişə böyük olur. Hə, avtomatik həmişə ikinci dəyər, ikinci saatın saniyəsi, birinci saatın saniyəsində nə olacaq? Böyük olacaq. Mən deyirəm ki, saatı saniyə çevirməliyəm. Mənim çünki deyir ki, aralarındakı saniyə fərqini çapa verən proqram qur. Yəni saniyə fərqini deməli dediyinə görə mən hər hamısını saniyəyə yetirirəm. Bunu saatı vururam 3600-ə, dəqiqəni vururam 60-a. Burada da həmçinin saatı vururam 3600-ə, dəqiqəni vururam 60-a. Hə, aşağıda yazmaq olardı, fərqi yox. Bir sətirdə də yaza bilərsiniz də, yəni. Buna aydındır bu kod. Nədir nə? Sonra ən axırda C1-də deyirəm ki, saat 1, dəqiqə 1, saniyə 1-i topla. C2-də deyirəm ki, saat 2, dəqiqə 2, saniyə 2-ni topla. Bunları topladım, sonra çıxanda saniyə fərqini tapmış olurum. C2-dən C1-i çıxıram, çünki C2 sonra gəlir bax ona görə. Tam aydın. Burada daha dəqiq olması üçün hə yaza bilərsiniz. ABS içində da yaza bilərsiniz ki, heç vaxt partlamasın üçün. İkinci birinciden böyüksə. Hı. ABS nerede modulu idi? Müsbət idi avtomatik. Sonra çıxmaq olar. Aha.
Bunu da qeyd elədik, keçdik. 115. Şuna baxdıq, deyir, kalkulyadan daxil edilmiş 3 müxtəlif natural ədədin qiymətcə orta olanını müəyyən edib çap edən proqramı Python dilində yazın. Deməli, 3 dənə ədəd daxil edirəm. A, B, C. Elə özü də qeyd edir. Aynen, ikinci bu. Yine B, düzdür. Həmçinin B bərabərdir integer input. Sonra C bərabərdir integer input. Sonra if değil mi? D. If A büyüktür 1, A büyüktür 1, o, yok n, A büyük, A küçüktür C. Sonra or, A büyüktür C. Oraya ehtiyac yoxdur. Oraya ihtiyaç yokmuş. Çox uzatmırsan onu. Bax. Belə yazsan bəs yerdir. A ortada olsun deyirsən, düzdür? Denən ki, 2 alıyorsun şu an. B-dən böyük, C-dən kiçikdirsə, ortadadır. Ben biz transfer yapmamışam. Mesela ama C'den büyük, B'den küçük olsun. O halde yapacağım. Mesela A'nı götürsek, C'den büyük, B'den küçük olsun. C-dən böyük, B-dən kiçik. Hamısı yazsam da. Ha ayrı ayrı yaz. Ayrı-ayrı yazsam, bax, print edirəm, burada A. Qiymətcə orta olan A'dır. Elif. Deyirəm ki, indi B-ni ortaya salaq. A kiçik B kiçik C. Print B. Sonra burada as qaldı bir dənə, C-nin ortada qaldı qiymət, print C. Düzdür? Burada sadəcə bir dənə nə söz əlavə edəcəyik? Dırnaq açsam, vergül qoyacam, vergül. Aha, qiymətcə. Bir də deyən sizə başqa cür də göstərəcəm. Qiymətcə orta olan. Bax, bu yazılışda məndə bu araya nə qoyur? Boşluq qoyur. Mən hətta bərabər qoysam burada, bərabərdən sonra boşluq qoyacam. Plus qoysam, Amma burada bərabərdən sonra boşluq yoxdur, düzdür? Plus qoysam vergülün yerine plus ama. olar əslində. Yox, olmaz. Bu integer daxı. STR çevirməliyəm bunda. Götürüldü yerine. Bunu STR çevirsəm, hə. Düzdür? Yox, çıxaracaq. Nə bu? STR olsa çıxaracaq. Yox, çıxartmazıq. Bu integerdir. Yoxdur mu ya? Integerlə sətri toplayanda error verir axı. Bax, B çıxar, B ortaya, yox, A ortaya düşməli, düzdür? Deyirəm 5, 2, 7. Düzdür? STR çevirməli. Gəl elə yazaq bir dənə. Bir, hə, STR çevirib onu toplaya bilərəm, birləşdirəcək, düzdür? Belə yazsam, dedik ki, nə dedik Allah? 2 bu orta yolu 1, 5. Aha, qiymətcə orta yolu 2 deyir, düzdür? 2, 1, 5-də də. Düzdürmü? Mən bunu belə də yaza bilərəm. Bax, digər üsulu budur. Topluda yenə bu yoxdur bu yazılış. Yada düşür, siz JavaScript-də dollar işarəsi qoyub başlayırsınız. Düzdür? Ay Allah, dollar ha. Dollar işarəsinə başlayırsınız. Bu Pythonda dollar deyil. Bu dırnağı atırsan, əyri. Aha. Dırnağı açdın, F deyirsən. F-i də çöldə yazırsan, deyirsən F çöldədir. Daha doğrusu yox, onunla yox. F elə, bundan sonra bir dırnağı açırsan, hə, F normal dırnaq. F normal dırnaq, heç yana yoxdur, ehtiyac. Yazıram qiymətcə orta olan. Sonra nəyə çıxartmalıyam? Bərabər və bunun da yanında fiqurlu mötərizə açırsan, deyirsən ki, kim? A. Bax. İndi eyni şeyləri burada köçürdək. Burada deyəcəm kim? B. Burada deyəcəm C. Deyəcək məsəl üçün, burada kim verək elə? Kimdir burada? 1, 8, 2. Qiymət ortalan 2-dir. 2, 3, 7. Qiymət ortalan 3. Belə yazsın götürərlər. Əslində götürməlidirlər. Yəni sənin kodunu düzəltməli işləyir. Hə. Amma Deməlimizdən ki, demək şərtləri var ki, ondan kənara çıxmayız. Olar. Tam aydındır da. sağlam Bunu əmək isteği konuşan. Mesela Aa, A orada B neticinin arasındadır. Mesela orada B
B-dən kiçik, C-dən böyükdür. Mən yoxlamışam ki, C-dən böyük, B-dən kiçik olan halda yoxlamışam orada. Belədir. Məsələn, orada biz birincisi yoxlamışıq ki, A B-dən böyük, C-dən kiçikdir də. Mən həm də yoxlamışam ki, A, C, məsələn, ola bilər ki, C-dən böyük, B-dən kiçik olsun. Düzdürsən. Olar, düzdür əslində. Hə. Məsələn, ədəd verirsə 3, 5, 2. Onda C-dən, onda nə verəcək? Məsələn, sizin 3, Düzdür. 5, 3, 2, 5, 5. 2. Qiymət ortalan 2 deyil axı, 3-dür, düzdür? Bəli. Hə, düz deyirsən. Burada nə yazmalıyam? Or. Doğru deyirsən. Onda C kiçikdir. Heç ona fikir vermişim bax. O da kiçikdir B-dən. Həmçinin burada da yazmalıyam. Or C kiçikdir B-dən, o da kiçikdir A-dan. Düzdür. Tam doğru yazmışsın. Burada neçə demişdik? 3, 5, 2. 5, 2. Doğru, düzdür. Qeydirin. Mən orada S-nə yazmamışım, Elif-nə yazmışım. Üçüncü şərtdə mən, olar. Üçüncü şərti də, hə, olar. Eliflə də yaza bilərsən, Eliflə də heç bir səhv götürməzlər onu. Ki, niyə yemeğini Eliflə yapsan, Eliflə yaza bilərdin deyə bir şey deyə bilirlər. Yox. Tam aydındır uşaqlar. Camal, Oğuz. Burada or yazmalıyıq, bəli. Tam doğru. Sonra bağladıq. 116. 116 yazmışsınız? Bəli, yazmışım. Kim yazmayıb 116-nı? Yazdıq. Deyir ki, burada da deməli, klassdan daxilmiş n bərabərdir integer input yazdım. Yox, daxilmiş n sətrinindir. N sətirdirsə sadəcə input. Input sadə halda nə tipindədir? STR tipindədir. STR tipində. Sadə halda. Yəni default halda və yaxud da default halda, sadə halda. Aha. Deməli, düşdüm aşağı. En bərabərdə input yazdım. İndi burada kitab sözünü daxilləsəm. Mən bilsin mən necə baxdım. Gördüm ki, rəqəmlərin sayı 5-ə təkdirsə qaytarır, cütdürsə qaytarmır. Bəli. Onu da lensindən şey elədim, 2-yə böldüm. Bəli, deyəcəm onda bir dənə nə? L deyək, böyük. Şərt verim mənim olmasa. If len n 2-yə böləndə qalıqda 1 qalırsa, print eləsin n-in elə birbaşa şərt yazırız, mən dəyər mənimsə. Dedim dəyişən eləyək ki, göz şey olsun, sərgəl olsun, normaldır. Əslində elə yazsam olar, fərqi yoxdur, heç bir dəyişən fərqi yoxdur. El deyirəm nə? Faiz 2 bərabər 0 1-ə yazmışam. cüt olsa, cüt olsa nə deyəcəm? 0. Bir dənə qaldı S halı. S halında nə deyəcəm? S halında da print eləsin N-in kəsi yazacam. Düzdür? Ln bölü 2. Ln bölü 2, yəni böyük el böl 2 siləşlə, düzdürmü? 2. Bu nəyə verəcək mənə? Məsələn, uzunluq kitabdırsa 5-dir, 5-i 2-yə bölən neçədir? 2,5. Oradan 2-ni çıxaracaq. Kitabın da ikinci indeksi zaten t-dır, yəni 0, 1, 2. Həmişə onu verəcək, çünki 0-dan başlayır. Doğru işləyəcək, bəli. Məsələn, kitab deyəcək t-dır, info deyəcək 0-dır. Desəm necəsən, necəsən də ortadan nədir? Deyəcək E-dir. Başqa bir şey deyin. İsmail. A çıxartmışım. Düzdür. Düzdür. Qeyd edin. Oğuz. Neysən orada? Qeyd edirik. Murad online başa düşürük. Online Murad yoxdur. Hı? Murad yox. Səsi gəlmədi, avtomatik başa düşürdü ki,
Sağ beləcə baxışın. Necə deyək? Pause ekran. 116 getdi. Neçəyə baxırıq? 117. Yüz ballıq sisteminə qiymətləndirməni 5 ballıq qiymətləndirmə sisteminə çevirən proqramı Python dilində yazın. Deməli 100 ballıq sisteminə qiymətləndirmək bu məktəb vaxtından sizə tanışdır. Düzdür? 0 ilə 30 bal arası 2, 31 60 arası 3. Mən söyləyim götürmüşdüm müəllim, yazdım. Sonra baxdım arxada 30-dan biri yadımdan çıxmışdı. Yox, 0 30 2-dir. 31 60 3-dür. 61 80 4-dür. 81 100-də 5-dir. Yazırıq nə? Siz deyin n bərabərdir bal yazmalıyım da integer input, düzdür? Gəlib burada qeyd edirəm ki, əgər 0-dan böyük bərabərdirsə n və kiçik bərabərdirsə 30-dan, deməli printə verməliyəm 2 qiymətini. Elif deyirəm ki, 31-dən kiçik böyük bərabərdirsə n və kiçik bərabərdirsə 60-dan 3 və elif neçədən 61-dən böyük bərabərdirsə n və kiçik bərabərdirsə 80-dən olacaq 4 print 4 və elif 81-dən böyük bərabərdirsə n və kiçik bərabərdirsə 100-dən. Bu da eləyir print 5. 100 ballıq olduğuna görə bu şəkildə yazırıq. Run deyirəm. Deyirəm 100 bal 5. Deyirəm 30 bal deyir 2. Deyirəm 40 bal deyir 3. Hətta bunu 200 bal verəndə belə işləyirmi artıq? Yox. Mən en sona yazmışam ki, bal düzgün daxil edilmir. Məsələn, digər 200 yazında çıxardacaq ki, bal düzgün. Hə, olar. Bir bal düzgün daxil olunmayıb. Belə bir bal ya da belə yaza bilərsiniz. Ezində print bal 0 100 aralığında olmalıdır. Düzdür? Məsələn 200 desə bu da deyəm, run eləmişəm. 200 desə bal 0 100 aralığında olmalıdır. Tam aydın. Məndən başa düşürük. Dəqiq. 100%. Murad. Aynen. Uşaqlar. Murat. Aha, yazaq 118. Nə dedin? Input. Bəli, çünki nədir? Sətirdir, hərfdir, 100% nə olmalı? Input. Deyirəm n bərabərdir input. Düşdüm aşağı. Deyir ki, indi bax burada gəl bunu yazaq. Maraqlıdır bu. Və dövrdür müəllim, dövrə gedir. Dövrlə də yaza bilərsən, dövrsüz də yaza bilərsən. Amma dövrlə yazaq elə. 2 üsulda mən sizə countla desəm, count metoddur, count metodunda keçməmişəm. Dövr atıblar yəni içinə. Bəli, aralarına dövrlər atıblar. Görsək ki, 4 simvol ibarət. Hə, onu rahat yazmaq olar. Hə. Amma demir də 4 simvol. Bəli. Ona görə. 4 simvolu demir. Yəni biz istənilən simvolluda işləyəcək kod yazmalıyıq, tamam? Yazıram ki, n bərabərdə input yazdım. Sonra bizə lazımdır bunun nəyi? Bax, ilk simvolunu tapsam, ilk simvolu nədir? A-dır, düzdür. Yazıram ki, məsəl üçün nə yazaq? M dəyişən yazaq. Deyirəm ki, n 2 0, düzdür. Mənim ilk dəyişənim nə oldu? A. Deyirəm ki, indi mənim ilk bütün simvollarımı indi bunu dövrə salaq deyirəm. Dövr for i in n. Bu dövr nə vaxta qədər davam edəcək?
buradakı sətirdəki simvolları qutarana qədər, düzdürmü? Birinci dövrdə 0-cı indeksdəki gələcək. Yəni soruşacaq ki, A A-ya bərabərdir? Hə. Sonra gedəcək o birisləri də soruşacaq. Məsələn, gəl belli A A B deyək də, düzdür? Hamısını yoxlayacaq, ən altda B gələcək, düzdür? Və yaxud da A B A deyək belə. Aha. Dövrləri yoxlayacaq. Gəl yoxlamalıyam nə? Deyirəm ki, M bərabərdirmi I-yə? Düzdür? İndi bərabərdirsə, deməli bunların hamısı simvolları eyni. İki cürə yaza bilərsiniz. Yaza bilərsiniz, məsələn, burada S dəyişəni 0. Gəlib burada deyə bilərsiniz ki, S bərabərdir, S dəyəsin, hər dəfə 1 vaid artırarsan. Sonra sadəcə çölə çıxıb deyərsən ki, əgər S bərabərdirsə len n-ə, onda deməli uzunluğu ilə S eynidirsə, deməli nədir bu? Print bütün hərfləri eynidir. Başa düşdünüz? Bax, deyirəm ki, əgər birinci simvolla digər simvolların hamısı eynidirsə, hər dəfə S-i 1 vaid artır. S-də 0-dır. Əgər S, bütün simvollar eynidirsə, S neçə olacaq? 4 olacaq da S. Və mənim uzunluğum da 4 verir. Uzunluq əgər S-ə bərabər olsa, deməli bütün simvollar eyniymiş. Əgər bərabər deyilsə, eyni deyil. Aha. Bir belə yaza bilərsiniz. Burada cəmləmə üsuluna girirsiniz də burada. Yazıram A A A A. Deyir eynidir. Deyirəm A A A B A. Deyir eyni deyil. Bir də mənim ən çox istifadə etdiyim budur. Bundan daha çox istifadə edirəm onu. Flag metodu. Flag metodu nədir? Gəlirsən F0-dır. Burada deyirsən ki, F bərabərdir 1. Flag metodu nədir? Burada prosta bu səfər inkarlığını verməliyəm mütləq. Flag metodu nədir? Deyirəm ki, əgər, məsəl üçün, hava küləklidirsə bayrağı qaldır, hava küləksiz deyilsə bayrağı indir. Yəni, qısacası belə düşünün. İndi deyirəm ki, əgər içində A-dan başqa simvol varsa, fərqli simvol varsa, F-i 1 elə, əgər fərqli simvol yoxdursa, F həmişə 0 qalacaq. Yəni, əgər bu şərt işə düşsə, F 1 olacaq. Əgər bu şərt işə düşməsə, F həmişə nə qalacaq? 0. Buradan sonra da gəlib sadəcə burada şərtdə verirəm ki, əgər F 0 olaraq qalıbsa, deməli eynidir. Əgər yox, dəyişib 1 olubsa, eyni deyil. Bu daha yaxşıdır. Məncə də bu daha qəşəngdir. Məsəl üçün, deyirəm A, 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 bir eynidir. Deyirəm A, böyük A-lar, balaca A-lar. Böyük A ilə balaca A fərqlidir də kompüterdə, düzdürmü? Eynidir. A, B, C, D, eynidir. Tam aydındır. Murad gəldi. Müəllim. Murad, haralardasan Murad? Mən necə etdik? Yazmışdım ona 118-i. 8 yazdım. Qeyd elə. Qeyd eləsin. Bu flag metodunu tam başa düşdü hamı. Məncə istifadə edebilirsiniz Spoon JavaScript. Buyur. Bu bizim işimizdə nəyə yaradı? Break və continue bizdə keçsin, bu topuda yoxdur axı qaydaşlarında. Yox, keçməyəcək. Break continue keçsəydilər, heç bu flag metoduna ehtiyac qalmazdı. Burada sadəcə deyirəm ki, əgər fərqli bir simvol varsa, avtomatik break dayandır və burada çıxartacaq ki, nə? Səndəkinə fərqlidir, eyni deyil. Əgər yox, dövr tam davam eləsə, eynidir. Aşağıda belə bir sual düşüyor, amma sizin ki, break metodundan istifadə etdiyi şeylər, onu götürəcəksiniz, götürməzsə. Siz breakdən istifadə edirəmsiniz? Breakdən istifadə, mən break və continue keçməyəcəm. Çünki topluda ümumiyyətlə qaydada yoxdur. Məsələn, mən özüm bilirəm, paylaşıram, özüm imtahan etmişəm. Yazma, çünki kənara çıxma da, yəni. Mövzudan kənara. Deyimdən kənara çıxma. Bizə məsələn o vaxt Rezet müəllimimiz deyirdi ki,
Yosusu vuruqları ayırmadan keçmişdi. Deyirdi ki, bu əgər qapalı tipli düşsə, tez bazar olsun deyə işləyin. Yox, əgər açıq tipli düşsə, yosusulu işləməyin, yəni vuruqları ayırmayla işləməyin. Götürün, elə diskriminatorla tapın kökləri və yaxud da vietlə tapın kökləri. Çünki o keçir. Nasıl belə? Səhv götürə bilirlər də, yəni elə bir şey. Qeyd ediniz. Bəzi üç rəqəmli palindrom olmayan ədədlərin rəqəmlərin yerini dəyişdikdə palindrom ədədi çevirmək mümkündür. Klaviaturadan daxil edilmiş tam ədəd üçün bu halın mümkün olmadığını yoxlayan proqramı Python dilində yazın. İndi palindrom ədədlər nədir? Məsəl üçün 121. 100 ilə özü eynidirsə, deməli nədir? Palindromdur. 123 isə palindrom deyil. İndi bizə deyir ki, palindrom olmasa da olar. Deyir, əgər onun rəqəmlərin yerini dəyişsə, yenə də palindromluq yaranırsa, deməli yenə də nədir? Palindrom ədəddir. Məsəl üçün 110. Necə ədəddir? Palindrom ədəddir. Onda necə yaza bilərik? Mən belə düşünürəm. Hamısını mərtəbəyə sıxarmışam bir-bir. Sonra A bərabərcə B-yə və ya A bərabərcə C və yaxud da B bərabərcə C mümkün. Heç nə mümkün. Başqa cür bir dənə fikirləşin. Biz siz nəyə görə edirəm? Geri saat 2-də yazmışam. Hı? Geri saat 2-də yazmışam. Biz siz nəyə görə edirəm? Əslində düzdür. Kitabı məncə arxasında da elə yazıblar. Kitabı məncə arxasında da yoxdur. Amma məsəl üçün belə bir şey olsa səhv işləyəcək. Amma elə yazdılar. Elə yazıblar, düzdür, 2 rəqəm. Amma bunların da gözündən qaçıb böyük ehtimal. Məsələn 100 yazsam 3 rəqəmli palindrom ədəd yarat görüm. 0-1-0. Ödəyir. 0-1-0 sağlamaq, solunmaq deyil. 2 rəqəmli deyil. 10 olur. Necə? 0-1-0 10 eləmir. Baxanda palindromdur. Sən yazılışına baxırsansa əgər palindrom... Axı ədəd deyir mənə, palindrom ədəd. 0-1-0 palindrom ədəddir. Bu. Düz deyil. Deməli onu partladı da. Düzdürmü? 200 məsəl üçün, 0-2-0. 300, 0-3-0. Deməli partlayır. Ondan öyle şərtli bildirməli ki, məsələn 300, 100 bunları nəzərə alın. Onu deməli. Onların hamısını bir-bir yazım əlimdən. 100, 200, 300, 400, 500, 600, 700, 800, 900 deyə. Bayağı uzun olur. Başqa cür necə yaza bilərəm? Deyəm bir dəqiqə, ağlıma bir şey gəldi, getdi. 100, 200, 300, 400, 500, 600, 700, 800, 900 desəm olmur. Belə yazaq. Bax, n bərabərdir nə yazdıq? 3 rəqəmi istəmir məndən. Ona bilirsən ki, mənim 100-ə tam bölünən ədədlərdirsə, 100-ə qalındığında 0 alınırsa, adətən olmur. Necə? 100-ə tam bölünən ədədləri 100-ü, 200-ü, 300-ü, 400-ü, 500-ü, 600-ü, 700-ü, 800-ü, 900-ü. 100-ə tam bölünən ədədlərdir. 100-ə tam bölünəndə qalxı 0 alınırsa, o şərtə daxil edəcəkdir. Olar. Qəşəng. Daha yaxşı. İntegrin. Nə deyəcəm onda? If n qalır 100. If n faiz 100 bərabərdirsə nə? 0. Düzdür. O zaman işdə yox. O zaman Vəliyyət düzgün deyil. işləməz. Yəni bunun əksində işləsin də, düzdür? Sıfırdan fərqlidir. Sıfırdan fərq edirsə işləsin. Gəlirəm burada da deyirəm ki, A bərabərdir n 2/100. Bu bizim 100-lük mərtəbə. B n faiz, daha sonra 2/10 faiz 10. Burada nə ki qoşu nöqtə qoymuşam. C də bərabərdir nə deyəcəm? C bərabərdir n faiz 10. Aha, bütün mərtəbələrini tapdım. Bütün mərtəbələri tapandan sonra da cavab deyirəm ki, if A bərabərdir B or B bərabərdir C or A bərabərdirsə C-yə, düzdür? Hər hansısa ikisi bərabərdirsə print elə
mümkün. Vəziyyətdə mümkün deyil. Ezə deyim ki, print mümkün deyil. Tam doğru. 100 desəm işləmir. 200 desəm işləmir. 252 desəm mümkündür. 242 desəm mümkündür. 234 desəm mümkün deyil. Tam düz işləyir. 224 yazdım. 224 mümkündür. Bu daha düz oldu. Başa düşdü hamı? Ondan Murad başa düşdü? Bəli, müəllim. Necə? Geçdim bəli. Sağ olun. Üstə yazdı uşaqlar. Bağladım. Növbətinə keçdim. %120. Tamilla deyir, ad gününü qeyd edir. O əlində olan pulla, manatla maksimum neçə ədəd çek sala bilər deyir və nə qədər pulu artıq qalar. Tapşırığın həlli üçün Python dilində yazılmış proqramını tərtib edin. Pulun miqdarı və çeksin qiyməti kalkulyatordan daxil edilir. Deməli, zaten kalkulyatordan daxil edənlər deyib, nəyi? Pulun miqdarını daxil etməliyəm, Oğuz. Bir də çeksin qiymətini qeyd etməliyəm. Düzdür, Oğuz. Pulun miqdarını nə deyəcəm indi? P bərabərdir int input. Int deməyim, float deyim. Çünki 5 manat 50 qəpiyində ola bilər, düzdür? Float input. Düşürəm aşağı, bir də çeksin qiymətini deyirəm. Checks q bərabərdir nə? O da float input, çünki o da 1 rim ola bilər. Float input dedim. Düşürük aşağıda. İndi bizə lazımdır nə? Çeksin sayına. Çeksin nəyi? Pulun nəyi qalığı? Pulun qalığı lazımdır. Çeksin sayı necə taparam? Checks say bərabərdir deyəcəm ki, pul pul 2 slash çeksin qiyməti. Çünki qismət lazımdır. Pulun qalığı da bərabərdir nəyə? Əslində pul faiz çeksin qiymətdə deyə bilərik. Və yaxud da deyə bilərik ki, çeksin qiyməti vurulsun. Daha pul çıxılsın. Çeksin qiyməti vurulsun. Çeksin sayı. Və eyni şey. Print. Deməli, nə verməliyəm? Çeksin qiymət sayı, vergül, pul, qalıq. Necə? Mən birisini də yapmışam. Faizlə? Pulu faiz. Pulu qiymətə bölmüşəm, sayını çıxarmışam, bir də pulu faizlə qiymət çəkmişəm. Düzdür. Yəni 2 sonuna yaza bilərsən. Ya pulu böl faizlə çeksin qiymətinə, yenə pulun qalığı tapılır, düzdür? Ya da belə yaz, ikisi eyni şeydir. Eyni şeydir. Yəni hətta o daha qısadır əslində. Yəni bunun əslində bu yazılış faizin açılışıdır da elə. Açıq şəkildə yazılışıdır. Nə deyəcəm indi? Məsəl üçün 5 manat 50 qəpik pulum var. Çeksin qiymətdə 40 qəpikdir. 30 qəpiyim qalmalıdır. Sadəcə dedi ki, nədir yenə səhv? Məmnun ol, Python'un səhvidir. Əslində round deyə funksiya var.
Sadəcə onu da keçməmişik. Heç dimdə də yoxdur, topda da yoxdur. Yine 5.50 deyək. 40 qəpik deyək. Yoxdur, işləmədi. Mən baxım, roundun argumentləri neçə dənədir? 2 dənə digits number. Yəqin ki, məsəl üçün mən burada desəm 0.5 sports round 1 vergül, məsəl üçün desəm ki buna digits 10 desəm məsəl üçün nə deyəcək? Bunu bağlayaq. Hə, print eləməmişim. Print n 0.54. Aha, bunu desək ki bəs 0.15. Aha, sözü işləyir. Burada da həmçinin belə elə bilsəydik, bunu açaq. Bunu da bağlayaq. Burada nə deyəcəm? Round təzdən açdıq. Vergül 1 5.50 və 40 qəpik. İndi biri çıxartdı. Neyse. Roundun çölündə yazmışam. Aytdadan var 5.50 40 qəpik. Hə, şükür. Düzdür. Bağladıq. Roundda keçməmişik deyə onu da yazmırsınız. Tamam. Round ümumiyyətlə toplu da yoxdur, qayda kitabında yoxdur. Bu şəkildə yazırsınız. Qutardı. Sonra neçəyə baxırıq? 121. Aha, bu qəbulun suallarından biridir. 2024-cü il iddia desin. 2024-cü ildə qəbul sualdır. Bax bu sual. İniş, bəli. Klaviaturun deyir, daxil etmiş sıfırdan fərqli x və y qiymətləri əsasən AX, Y nöqtəsinin koordinat sistemində hansı rübdə olduğunu çap edən proqramına deyir Python-u nə yazın? Deməli, nə etməliyəm? Aha, daxiləm integer input yazmısınız? Bəli, xeyr. İlk bərabərdir integer input. Burada nə deyəcəyik? Aha, deyirəm əgər x da sıfırdan fərqli olmalıdır, y da sıfırdan fərqli olmalıdır. O zaman, əgər yenə deyirəm, x böyüksə sıfırdan and y da sıfırdan böyüksə neçənci rübdədir, Murad? Murad? Və birinci rübdə. Elif X sıfırdan kiçik və Y sıfırdan böyüksə ikinci rübdə. Aha, burada nə deyəcəm? X sıfırdan kiçik and y sıfırdan böyüksə ikinci rübdədir. Üçüncü rübdə olmaq üçün hamısı mənfi. X sıfırdan kiçik and y sıfırdan kiçik və print deməliyəm. Bəli, print 3 və else qolumuz qaldı. Orada print 4'dür da. Düzdürmü? Ruby yazmağa ehtiyac yoxdur. Mən Elif yazdım. Niyə? Hə, İşləyirək. İşləmir. Ora elif də yazı bilərdi, yəni fərqi yoxdur. Fərqi yoxdur. Məsəl üçün x5 dedim, y-da mənfi 6 dedim. Deyəcək 4. Düzdür? Doğrudur mu? Yazmışdım, tamam. Qeyd elədim. Mənə bir yerdə yazdın.
Hamı qeyd elədimi? Yegemen. Dördüncü rübdə yaza bilərsiniz. Sətr tipində açıb dırnaq içində yazacaq nə? Birinci rüb, ikinci rüb, üçüncü rüb, dördüncü rüb. Düzdür? Bir yazsa düzdür, onda print bir yazsa düzdür. Hə. Yəni. Bir dənə çaşıb məsələn rum rəqəmi nə yazsaz, lap printerin içinə, onda dırnaqda yazın. O sətr tipli düşüyor. Birinci rüb, yəni birinci bir rum rəqəminə bir yaz. Necə yazsın klaviaturada? Yazmamış. Yoxdur, yazmam. İnternetdən kopyalasam yaza bilərəm də, düzdür? Rum rəqəmləri. Burada. Əslində heç internetten kopyalama da yoxdur da. Bax, bir nə deməkdir? Böyük i deməkdir. Düzdür? Bir. Bu nə? Böyük i də nədir yenə? Hərfdir də. Deməli sətirdə yazmalıyıq. Hətta ikinci rüb nədir? 2 dənə böyük i. Onda bunu da eləməliyəm, yenə sətirdə yazmalıyım. 3 nədir? 3 dənə i. Düzdür? 4 nədir? Bir, sonra 4 bir dənə i, bir dənə bu. Şu. Belə yazsaz, sətirdə yazın ki, tam işləsin. Yaxşı. Hamıya aydındır? Şu, bağladıq. 122. E-maildir, passworddur, məlumatları ilə sistemə giriş yoxlayan Python kodunu deyir, dilində Python dilində yazın, kodunu Python dilində yazın. İndi bu database kimi uşaqlar bunu qeyd edəcəyik özümüzdə. Yəni e-mail nə verib bizə? E-mailimiz nədir? Dırnaq içində e-mail @inbox.root. Bir də var passwordumuz. Password nədir? 321 ABC. Düşürəm aşağı. Deyirəm nə? Əgər, bir də şey verirəm. Deyirəm ki, bir də istifadəçi giriş etməlidir, düzdür? Deyirəm email user. User'ın qeyd elədik. Input verməliyəm. Sadə halda input dedik nə tipindədir? Sətr tipindədir. Bir də nə var idi? Password input. Password inputda nədir? Password user. Bu da inputdur. Düşürəm aşağı. Burada deyirəm ki, əgər email bərabərdirsə email user'a və password bərabərdirsə password user'a, deməli onda printdə verəcəm nə? Giriş oldu. Xoş gəldin deyək də. Səhifəyə məsələn xoş gəldin, düzdür? Ya da giriş uğurludur, success deyə bilərik. Düzdür? Belə yazılır success sözlüyü. 2 2 düzdür? Sonra else halında email veya password yanlışdır. fail da deyə bilərik ya da email qısa da yazaq. Email və ya şifrə yanlışdır. Düzdür? O birisinə görə, məsəl üçün kimsə giriş eləmək istəyir, random bir email yazır və sənin orada çıxır ki, password yanlış, demək emaili düzgündür. Yəni emaili dəyişməyə ehtiyac qalmır da artıq. Artıq passwordu yoxlamağa başlayır və yaxud da password düzgünsə emaili dəyişməyə başlayır. Bəli, o şey olur. Təkərsəsini açıq. Doğru deyəm. Belə daha yaxşıdır. Amma o bilmir də email səhvdir, yoxsa şifrə yanlışdır. Amma forumda o görsənir. Forumda frontendçilər ona həmişə hansı yanlışdırsa onu X qırmızılaşdırır. Başa düşmədin? Bax, emaildir.
Bu password. Bunlar mənim databazimdir, elə düşündün. Ayırdım bunu yuxarıdan. Bunlar mənim datamdır. Mən də bir də email, yəni bu email user mənim yazdığımdır. Emailim qeyd edirəm. Hətta baxacaq görüntü olsun deyə bəzək verirəm. Deyirəm ki, emaili qeyd edin. Tamam. Sonra bir də burada bir dənə görüntü verirəm. Deyirəm ki, bu da passwordu qeyd elə. Tamam. İndi bax, buradan mənim passwordumla emailim daxil olur. Və deyirəm ki, bu mənim daxil etdiyim emaillə mənim email bir-birinə bərabərdirmi? Üst-üstə düşürmü? Və həmçinin mənim passwordum buna bərabərdir. Mənim yazdığım password da ona uyğundur bu, bir-birinə bərabərdirmi? Uyğundursa, deməli giriş uğurludur. Giriş uğurludur. Yox, əgər hər hansısa biri ya passwordda yanlışlıq olsa, ya da emaildə yanlışlıq olsa, avtomatik EZG olmalı düşür. Deyəcək nə? Email və şifrə yanlışdır. Bax, indi run elədim. Gəldi. Email deyirəm, məsəl üçün, məsəl üçün dedim, belə oradakı da email @inbox.ru bunu daxil edim, passwordu istəyirəm. Passwordu məsəl üçün yazıram ki, 321 Elnur. Amma mənim parolum nədir? ABC. Mən 321 Elnur dediyimə görə deyir, email və ya şifrə yanlışdır. Gəlsəm desəm, amma şifrəni email qeyd elədim, 321 ABC daxil etsəm, giriş uğurludur. Tam aydın. Bu içəridə inputun daxilində yazdığımı yazmağınız artıqdır. Yəni yazmasaz da olur. Sadəcə görəsiz deyə yazmayın. Başı. Nədirən 100 savaşı şurayı. Dəqiq çətinliyimiz yoxdur. Murad. Nəysə başlamışsınız denə. Oğuz. Hı? Zaman. Dünən deyirdim çətindir. Başa düşürsən? Online Murad səsini çıxmır. Tamam. Başa düşdüm. Qeyd elədiksə keçdim. Sonra 123. Aha, gəldik bu suala. Zıppıltıya. Uşaqlar, deməli 123. İlk xaritədən daxil edilən həqiqi ədədin tam və kəsr hissəsini tapan proqramı Python'da nə yazın? Bayaqlarım dedi ki, bax indi bu mənfi 6.8-də nə çıxarmalı? 0.2 çıxartmalı, düzdür? Mən dedim ki, print eləsəm, 1-dən çıxsam 0.8-i nə verir mənə? Belə verir. Deməli, part deyir, səhv verir, düzdür? Mən bunu ona görə birinci gəlin ədədi daxil edək. Deyirəm, n bərabərdir integer input. Integer yox, float. Çünki nə daxil olunur burada? Tam da var ki. Float input deyirəm. İndi mən tam hissəni tapmalıyam, bax, tam hissəni. Tam hissəmi necə taparam? Burada məsəl üçün, bax, daxil olunsa 5.6. Bax, hissəsi gedirik, diqqətlə qulaq asın. Diqqətlə qulaq asın. Və fikirləşin. Harasını qatırsa deyin sırası. Çünki bu həqiqəlidir. Float input 5.6-ını dedim, düzdür? 5.6-ın tam hissəsini necə götürəcəm? Belə deyə bilərəm, n integer tipindən n. Verərmi mənə 5.6-ın 5 hissəsini? Bir də düşürəm aşağı, kəsr hissəsi lazımdır mənə. Bax, mən kəsr hissəsini götürməyim üçün 5.6-nı, yəni n-i vururam 10-a. Nə verdi mənə? 56.
56-dan indi nə götürməliyəm? 0.6 götürməliyəm, düzdür? Bu 56-dakı 0.6-nı götürmək üçün 6-sını götürməliyəm də daha doğrusu. Faiz 10 deyirəm. Nəyə verdi mənə? 6-nı. 6-nı da 0.6-ya çevirmək üçün 1/10-dan 10-a böldüm. Nə verdi? Verdi. Siz uzun getsən, mən daha qısa yapmışam. Necə? A ötəsin birinci ədəd tapmaq üçün A çıxılsın, A faiz 1. Aha. Mənə verir birinci ədədi. İkinci ədəd tapmaq üçün A çıxılsın, A 2/1. 1 0.6 qaytaracaq, bir dəfə də 5-i qaytaracaq. Düz işləyir. Bir dənə baxaq. Bu qalsın olduğu kimi. Biz. Nə dedin? A çıxılsın, Yəni n çıxılsın. A n çıxılsın, N. Siz o nə istəyirsiniz? Kəsirsən. Kəsirsənsə faiz 1. Yox, kəsirsənsə 1. 2/1 belə desin də. Print. Tam və ya kəsir. Baxaq. Məsəl üçün dedim 5.6. Gördün? O nəzərə alınır. Gördün partladı. Amma mən belə yazanda aynen. Belə yazanda mən printə verim tamı da kəsiri də. Düz işləyir, gördün. İndi bir dənə burada kodumuzu indi inkişaf elətdiririk. Çünki yüngül bir xəta var. Mənfilərsən. Yox, mənfilərdə də düşdür. O, bax, mənfini də yazdım. -6.8. Yenə düşdür. Yox. Düşdür. Aa, düz işləmir. Sorry. Belə desəm düz işləyir. Bir dəqiqə. Belə desəm düz işləyir. Buradan da hətta /10 desəm. Nə oldu? 7000. Bir dəqiqə. Onu, hə, bunu integer çevirim də. Bu ifadəni integer çevirim ki, mənə float tipində verməsin. Всё. İndi düz işləyəcək. Deyirəm ki, nə? Mənfaatımız tam düz işləyir bu. Düzdür. Hə, bu indi inkişaf elətdirik. Nəyidə partlayırıq uşaqlar? -10 versəm yenə düz işləyir. Yəni hər şey doğrudur. 5.6 versəm yenə düz işləyir. Hə, partladıq burada. 5.166-da. Düzdür. Mən neyləmişdim? 5.6-da verirəndə uşaqlar neyləmişdim? Bax, bu tam hissəni başa düşdünüzsə, 2/1 mənə verdi 7-ni, tam hissəni verdi 5-i, 5.0-ı daha doğrusu. Integer'i çevirdim, onu neylədi? Floatdan integer'i çevirdim. Bura aydındır. İndi diqqətdən qulaq asırsınız. Bax, həqiqətən asla bunun bir yerdir. N-i vurdum nəyə? 5.6-da həmin o 1 çıxılsın 0.18 deyəndə 0.1999 çıxmaması üçün neylədim? Bunu 5.6-nı ona vurdum, elədim 56. Düzdür? 56-nı axırdakı 6-sını götürmək istəyirdim. Neylədim? Faiz 10 dedim, götürdüm 6-nı. 6-nı da 1/10-la dedim, 0.6-nı götürdüm. Düzdür? Ki o həmin o aradan qaldıqda problem, əsas problem. Amma mən üçün burada %66 deyəndə partlayırıq. Niyə partlayırıq? Çünki yenə Aysu 5.166 deyəndə, bax 65 deyək hətta. Ona vuram nə? 56. Deməli mən onda belə deyirəm. Deyirəm bir də bunun uzunluğunu götürüm. K dəyişən adım. Məsəl üçün bunun uzunluğunu necə götürəcəm? Deyəcəm len STR tipindən N-in uzunluğu. Düzdür? STR-ə çevirsəm bu 5.165-i dırnaq içində olacaq. Uzunluğu nə qədər olacaq? Neçə element var uşaqlar içində? 1, 2, 3, 4. Düzdür? Mən bundan 1 çıxsam, mənim işimə yaramır. Nə edir? 3. Mən 100-ə vurmalıyam, amma onun kubu mənə 1000 verir. Düzdür? Deyirəm 2 çıxıram. Çünki niyə görə? 1 zaten 10'um var. 10'a vururam. Mən bunu 100 eləmək üçün kvadratı deyəcəm. Düzdür? İkinci problem də ona görədir ki, bizdə nöqtə var. Bu nöqtəni də sayırdı, nöqtəni də aradan çıxartmalıyam. Aydındır? Ona görə 2-dir, 2 çıxıram. Tam aydın? İndi mən məsəl üçün gəlsəm 5.165 desə, hə. Bir dəqiqə. Hələ düzəltməmişəm. Gələcəm burada nə deyəcəm? İndi bunun
qüvvətinə yazacağam ki, k, düzdür? Onun qüvvətinə k və faiz onun da həmçinin qüvvətinə k yazacağam. Həmçinin bunun da qüvvətinə onun k yazacağam. Burası aydındır. Hı? Partladıq yoxsa burada? Başa düşdünüz yoxsa yox? Bax, bu yazılışı başa düşdünüz yoxsa yox? 5 tamam, bunun uzunluğu nə qədər? 4. 4-dən 2 çıxdım, 2. Gələcək onun kvadratına vuracaq. Nə elədik? 5-dən 565. 565-i faiz 100-ə böldüm. Onun kvadratına bölürəm, yəni 100. Faiz 100 böləndə 65-i götürdüm, düzdür? 65-i də 1 siləşlə 100-ə bölürəm ki, 0-dan 165 versin. Tam aydın. Run edirəm. 5 tam 165 verir mənə 5 və verici 0-dan 165. Gəlirəm mənfi 7 tam 65 və 54 verirəm. Mənfi 8 0-dan 146. Tam düz verdi. Gəlirəm hətta bax belə bir ədəd verirəm. Düz işləyir. Gəlirəm belə bir ədəd verirəm. Düz işləyir. Şeylərin axırıncı işləyir. Yox, bax. Axırı 008 gəldi. Aa. O da bayaq söhbət edir. O da bayaq söhbət edir. Daha o qədər də dərinə girməyib, o qədər bəsis. Bacardığım qədər aradan qaldırmağa çalışmışam o ayrı. Tamam. Aydındır. Hı? Evə nə verəcəm? Biz kodlardan qurtarmışıq hər şeyi. Deyəsən bəli. Python if else-in adını yazmışıq. Məncə algoritm qurtarmışıq. Hətta algoritm tanışıq, bəli. Python məncə kodlardan if else-in yazmamışıq. Buradan bir dənə sual edirəm. Algoritm deyəsən Orada da 2/1-ə böldü, necə verə bilir mənfidə? Məsələn, mənfi 2/1, mənfi 8 necə verir? Hə, avtomatik deyirsən necə düzəldir onu? Bəli. Onu görə bilir avtomatik. Yəni necə ki, bayaqlarım dediyim kimi Python nə ilə işləyir dedim? Riyaziyyatın qaydasını işləyir. Riyaziyyatda tam mənfi 7,5-də tam sənədir riyaziyyatda. Mənfi 8. O da Python da birəbir riyaziyyatdan bir işləyir. Riyaziyyatın düşüncəsini işləyir. Deyir ki, görür ki, mənfi 7,5-dir. Bunun tam hissəsini istəyir məndən. Avtomatik deyir ki, mənfi 7,5-in tam hissəsi mənfi 8-dir. Öz yəni onu görür. Orada onda, yəni tam siz götürmüş 2/1 yazmalısınız. 2/1 elədim, bəli, o mənə verir avtomatik deyir ki, hə, tam hissəni istəyir. Tam hissə mənfi 7,5-dir, tam hissə mənfi 8-dir. O demək, tam Bəli, istəyir. bəli, avtomatik özü hesab edir. Dedim, axı, Python riyaziyyat kimi işləyir, JavaScript onun riyaziyyatla əlaqəsi yox, riyaziyyatla işləmir. İşləməndə azı Hə? HTML-yə gələcəyik. Birinci MS Access-ə qayıdacağıq. Database. Deməli, mən bundan verməmişəm. Excel'in bir dənə mövzusu qalmışdı mövzuma. Necə? Excel'in bir dənə mövzusu qalmışdı. Excel'in mövzusu qalmış, qalmıyor, yox. Bir dənə test Buydu abi, 409-cu səfərdə. Diagram bilirsə, diagram Keçdi. kesin. Excel, şey deyirsən, database deyirsən, database qalır.